Xocalı birinci dərəcəli hədəfdir. Erməni silahlı birləşmələrinin Xocalıya hücumu bu şəhərin coğrafi strateji mövqeyi ilə sanki irəlicədən müəyyən olmuşdu. 7000 nəfər əhalisi olan şəhər Xankəndindən 10 kilometr cənub-şərqdə, Qarabağ dağları sırasında yerləşir. Xocalı Ağdam, Şuşa, Əsgəran, Xankəndi yollarının üstündədir və Qarabağda yeganə aeroport bu şəhərdədir. Xocalı əhalinin tarixən yaşadığı bir yerdir və burada indiyə qədər müxtəlif qədim tarixi abidələr qalmaqdadır. Xocalı kəndinin yaxınlığında eradan əvvəl 14-7-ci əsrlərə aid olan Xocalı Gədəbəy mədəniyyəti abidələri yerləşir. Burada Tunç dövrünə və Erkən Dəmir dövrünə aid olan qəbir abidələri, daş qutular, kurqanlar, nekropollar aşkar edilmişdir. Eləcə də memarlıq abidələri də dairəvi sərdabə 1356-1357 mavzoley 14-cü əsr vardır. Arxeoloji qazıntılar zamanı daşdan, tunçdan, sümükdən düzəldilmiş müxtəlif növ bəzək əşyaları, saxsı məişət əşyaları və s. tapılmışdır. Əhali əsasən üzümçülüklə, heyvandarlıqla və taxıl istehsalı ilə məşğul olmuşdur. Şəhərdə toxculuq fabriki, 2 orta məktəb, 2 natamam orta məktəb olmuşdur. Sonuncu illərin hadisələri ilə əlaqədar olaraq şəhərdə Fərqanədən, Özbəkistan, qaçmış 54 məhsəbli türk ailəsi, eləcə də Ermənistandan qovulmuş azərbaycanlılar sığınacaq tapmışdır. Həmin səbəbdən burada Azərbaycanın ən böyük sənaye müəssisələrinin filiallarının açılması ilə bağlı işlər, yaşayış evlərinin və digər məişət təyinatlı obyektlərin inşası geniş vüsət almışdır. Artıq sonralar erməni tərəfə etiraf edirdi ki, erməni silahlı birləşmələrinin birinci növbəli vəzifələrindən biri Xocalı platsdarmının ləğv edilməsi, bu məntəqədən keçməklə Əsgəranı və Stepanakerti birləşdirən koridorun açılması və azərbaycanlıların nəzarəti altında olan yeganə aeroportun ələ keçirilməsi olmuşdur. İfadəyə fikir verin, Xocalı platsdarmının ləğv edilməsi. Bugün səslənməkdə davam edən həmin sözlər uşaqların və qadınların kütləvi şəkildə öldürülməsinin, ermənilərin təşkil etdiyi qanlı qırğının əsl səbəblərini açıqlayır. Xocalı 1991-ci ilin oktyabrından blokadada olmuşdur. Oktyabrın 30-da avtomobil əlaqəsi kəsilmiş və yeganə əlaqə vasitəsi olaraq yalnız vertolyotlar qalmışdı. Xocalıya sonuncu mülki vertolyot yanvarın 28-də gəldi və Şuşa üzərində mülki vertolyotun vurulmasından və nəticədə 40 nəfər insan həlak olduqdan sonra nəqliyyatın bu növü də hərəkətini dayandırdı. Yanvarın 2-sindən sonra şəhərə elektrik enerjisi verilmirdi. Şəhər yalnız sakinlərin və müdafiəçilərin qəhrəmanlığı sayəsində davam gətirildi. Şəhərin ətrafında müdafiə əsasən atıcı silahla silahlanmış yerli könüllü dəstələrin, milisin və milli ordu döyüşçülərinin gücü ilə təşkil olunmuşdur. Fevralın ikinci yarısından başlayaraq, Xocalı erməni silahlı birləşmələrinin mühasirəsində idi. Gündəlik olaraq artilleriyadan və hərbi ağır texnikadan atəşə ermənilər tərəfindən hücumlara məruz qalırdı. Hücuma hazırlıq fevralın 25-də axşam 366-cı alayın hərbi texnikasının şəhərin ətrafına döyüş mövqeylərinə çıxarılması ilə başlandı. Şəhərə hücum tanklardan, zeterlərdən, alazan mərmiləri ilə toplardan atılan və 2 saat davam edən artilleriya atəşi ilə başlandı. Xocalı 3 tərəfdən tam təcrid olunmuşdu və insanlar Əsgəran tərəfdən xilas olmağa çalışırdılar. Lakin tezliklə aydın oldu ki, bu xaincəsinə qurulmuş bir tələdir. Naxçıvanik kəndi yaxınlığında erməni silahlı birləşmələri əli yalın adamlara atəş açdılar. Məhz Əsgəran Naxçıvanik çökəkliyində donmuş, meşələrin və dağ aşırımlarının qarlarından əldən düşmüş uşaqların, qadınların və yaşlı kişilərin əksəriyyəti erməni hərbi birləşmələrin vəhşiliyin qurbanı oldu. Bu hadisələr o zaman baş verirdi ki, vasitəçilik missiyası ilə regiona İran İslam Respublikasının Xarici İşlər Naziri Əli Əkbər vilayəti gəlmişdi. Fevralın 25-də Bakıda o Azərbaycan rəhbərliyi ilə görüşdü. Fevralın 27-sində isə Qarabağda və sonra da Ermənistana uçmalı idi. Bununla əlaqədar olaraq tərəflərin razılaşmasına əsasən fevralın 27-sindən martın 1-nə kimi 3 günlük atəşkəs elan olunmuşdu ki, bu da ermənilər tərəfindən qulaq ardına vurulmuşdu. Fevralın 12-sində də Avropada Təhlükəsizlik və Əməkdaşlıq Şurasının missiyası münaqişə zonasında vəziyyətlə tanış olmaq və onun tənzimlənməsi imkanlarını təhlil etmək üçün Qarabağda olduğu və sonradan Bakıya və Yerevana səfər etməli olduğu vaxtda belə olmuşdu. Məhz fevralın 12-sində erməni ekstremistləri Şuşa rayonunun Malıbəyli və Quşçular kəndlərini tutdular və nəticədə həmin kəndlər tamamilə talan olundu və yandırıldı. Təkcə Malıbəyli kəndində 50-yə yaxın adam öldürülmüş, yaralanmış və girov götürülmüşdü. Bu ağır günlərdə Azərbaycan qüvvələri Xocalılara köməyə gedə bilmədi. Hətta meyitləri çıxartmağa cəhd etmək imkanı belə yox idi. Eyni zamanda ermənilər vertolyotlarla
müasir qruplar şəklində maskalayıcı xalat geyinərək meşə massivlərində axtarışlar aparırdılar. Meşələrdən çıxan qruplar güllələnir və ya əsir götürülür, işgəncələrə məruz qoyulurdu. Fevralın 28-də bir qrup jurnalist iki vertolyotla azərbaycanlıların öldürüldükləri yerə gedib çıxa bildilər. Onların gözləri önünə gələn görüntü hamını dəhşətə saldı. Yerin üstü meyitlə dolu idi. İkinci vertolyot tərəfindən qorunmasına baxmayaraq, erməni silahlılarının güclü atəşinə məruz qalan vertolyot təcili geri uçmaq zərurəti ilə üzləşdi və buna görə də yalnız 4 meyiti çıxartmaq mümkün oldu. Martın 1-də bir qrup yerli və xarici jurnalistin faciə yerinə gedə bildikləri gün onların gördükləri mənzərə daha dəhşətli təəssürat yaradırdı. Meyitlər təhlil edilmişdi. Meyitlərin çoxunun başında güllə yarası vardı. Və bu onu göstərirdi ki, yaralıları sadəcə olaraq vurub öldürüblər. Sonradan meyitlər təhqiq olunan zaman skalpların çıxarılması, qulaqlarının və başqa orqanlarının kəsilməsi, gözlərin çıxarılması, ətraflarının kəsilməsi, odlu silah, kəsici və deşici alətlərlə vurulmuş çoxsaylı yaraların olması, meyitlərin ağır texnika vasitəsilə əzilməsi, yanıb kömürləşməsi faktları aşkar edildi. Xocalıda beynəlxalq cinayət soyqırımı törədərkən erməni şovinistləri və ideoloqları nə haqda düşünürdülər? Məqsəd Dağlıq Qarabağı və başqa Azərbaycan torpaqlarını zəbt etmək, xalqımızın müstəqillik və ərazi bütövlüyü uğrunda mübarizə ruhunu əzməkdən ibarət idi. Sonralar Azərbaycan diplomatiyasının gərgin əməyi nəticəsində ABŞ Konqresində ilk dəfə olaraq Xocalı faciəsinin rəsmi tanınması və onun beynəlxalq cinayət, soyqırımı kimi tövsifləndirilməsi məsələsi qaldırıldı. Belə ki, ABŞ Konqresində Indiana ştatından olan təmsilçi, beynəlxalq münasibətlər üzrə komitənin üzvü, Konqresmen Dan Barton nümayəndələr palatasında çıxış edərkən Konqresi Xocalı faciəsini soyqırımı kimi tanımağa çağırdı. Konqresmenin fikrincə, Xocalı soyqırımını tanıyaraq, ABŞ Konqresi bu məsələ ilə bağlı beynəlxalq ictimaiyyətin bu sükutunu əritmiş olacaqdır. Öz nitqini bəşəriyyət bilməli və yadda saxlamalıdır sözləri ilə başlayan Dan Barton qeyd edirdi ki, Nümayəndələr Palatası uzun illər boyu təfərrüatı hələ də qaranlıq qalmaqda davam edən erməni genosidini tanımağa çağırırdı. Lakin bu dəfə o bir dəfə də olsun Ermənistan-Azərbaycan müharibəsinin gedişində aparılan etnik təmizləmə haqqında bir söz belə demədi. ABŞ Konqresmeni razılıqla qeyd etdi ki, Avropa Şurasının Parlament Assambleyası özünün axırıncı qətnaməsində qəbul etmişdir ki, Azərbaycan ərazisinin böyük bir hissəsi erməni silahlı qüvvələri tərəfindən işğal edilib. Dağlıq Qarabağ regionu isə hələ də separatçı qüvvələrin nəzarəti altındadır. Bundan əlavə, qətnamədə böyük narahatçılıq hissi ilə qeyd edilir ki, Ermənistanın 1988-ci ildən 1994-cü ilə qədər apardığı hərbi əməliyyatlar və yeritdiyi etnik təmizləmə siyasəti böyük miqyaslı köçmələrə və monoetnik ərazilərin yandırılmasına gətirib çıxarmışdır. Hazırda Azərbaycan dövləti bizim vətəndaşlar xaricdəki soydaşlarımız Xocalı faciəsi haqqında bütün həqiqətin dünyaya çatdırılması, onun əsas soyqırım aktı kimi tanınması üçün mühüm addımlar atır, kitablar yazır, jurnalist araşdırmaları aparırlar. Bu faciə ayrı-ayrı ölkələrin parlamentlərində, beynəlxalq təşkilatlarda müzakirəyə çıxarılır. Dünya ictimaiyyətinin diqqəti həmin məsələyə cəlb edilir. İndiki zamanda vəzifə Xocalı faciəsinin siyasi və hüquqi cəhətdən beynəlxalq səviyyədə tanınması üçün bu sahədə daha ardıcıl, müntəzəm və məqsədyönlü şəkildə iş aparmaqdan ibarətdir. Kamil Səlimov, hüquq elmləri doktoru.